Son 100 illik tarixə nəzər salsaq ordusuz dövlət anlayışının mövcud olmadığını görərik. Qafqaz ölkəsində yaşayırsansə bu ümumiyyətlə mümkün deyil. Çünki qafqazlar daim güc tələb edir. Daim öz yurdunun uğrunda mübarizə tələb edir. Bunu millət vəkili Zahid Oruc deyir. Dünyada artıq ordu millət, ordu dövlət anlayışı oturub və yalnız mübarizə ilə, qanlı savaşlarla dövləti və müstəqilliyi bərqərar etmək mümkündür. Faktiki olaraq dövlətin taleyi ilə Ordunun taleyi paralel gedir. Əgər ordu uduzursa, dövlət olmaq sadəcə qeyri-mümkün olur. Dağılır. Qalib ordunun dövləti isə əksinə çiçəklənir, inkişaf edir. Silahlı qüvvələr, bunlar gerçək silahlı qüvvədir. Xalq, bunlar silahsız ordudur. Bir də ali başkomandandır. Bu üçü bir yerdə olanda, bu üçlüyü əldə edədinsə, mütləqən qalib gələcəksən. Və şükürlər olsun ki biz artıq o qələbiyyətdən danışırıq. Vətən müharibəsindəki nailiyyət Azərbaycan xalqının düşüncələrini, baxışlarını, dövlətə münasibətini, adi məşəhət həyatını, regional proseslərdə yerini, beynəlxalq iqtisadi siyasət əlaqələrini dəyişibdi. Ona görə də biz Vətən müharibəsində qələbədən sonra ilk dəfədir ki ordu günümüzü qələbə günü kimi qeyd eləyirik, millət günü kimi qeyd eləyirik, dövlət günü kimi qeyd eləyirik. Və son 100 ildə bizə Bunlardan əskər olmaz. Bunlardan zabit olmaz. Bunlar böyük qəhrəmanlıqlara qadir değillər kimi bir mifologiyalar yaratmaq istəyirdilər. Baxmayaraq ki 300 minə qədər oğlumuzu 2-ci dünya müharibəsində qurban vermişdik. <laughs> Ordunun əsasını əlbəttə ki, əskər təşkil edir. Bu 44 günlük müharibədə Azərbaycan əskərinin şücaəti, mərdliyi, bu xalq döyüşməyi bacarmır mifini darmadağın etdi. Ordumuzun döyüş əzmi, sərgilədiyi taktika 10 il bundan sonra da təhlil olunacaq, öyrəniləcək. Hər dəfə buna fərqli baxış bucağından yanaşılacaq. Yerində olduğu təqdirdə Ali Başkomandanın birinci şəxs rəhbəri komandir yol göstərən, taktik, strateq, planları ıı, özü hazırlayan, ona iradəylə sinə gərən, bağlı qapılar arxasında o sərkərdə gücüylə o döyüşü udan yerində olduğunu göstərəm və düşmənin rəhbərini mənə siyasi və həm də hərbi cəhətdən məğlub etməyə qadir olduğunu sübut edir. Bundan sonra artıq əskər döyüşəcək. Göyllərdəki ordumuz bu pilotsuz uçan aparatlar. Bu 5-ci nəsil ki texnologiyaların bəhs olunur. Dünyada bu hərbi doktrinaları dəyişən bir fenomenini biz ortaya qoyduq. Amma çox sevdiyim bir söz var. Əskərin ayağının dəymədiyi yeri sənin özünkü saya bilməzsən. Hər bir gün, 44 gün, hərəsi bir səlnamədir. Prezidentin hər bir çıxışı, xalqa xitabı, o müsahibələri, dünya ilə o bizim üzərimizə gələn ayrı-ayrı Fransa daxil o dövlət rəhbərləri ilə savaşları, o cümlədən bu gün azad olmuş torpaqlara səfərlər orda bağlanan müqavilələr. Türkiyə ilə bağlanmış hərbi-siyasi ittifaq müqaviləsində biz hamsı bu region Azərbaycanın bölgəyə, şanın sülh mərkəzinə çevrilməyindən bəhs edirik. Amma onu da deməlik, Azərbaycan ordusu da Türkiyənin qorunmağında iştirak edəcəkdir. Azərbaycan ordusu artıq beynəlxalq əməliyyatlarda iştirak edəcəkdir. Bu ordu qalib gələndən sonra Azərbaycan xalqının ki, dünyada imici ıı, yüksəlmiş olur. Bir sıra beynəxaq proseslərə qatılmış olacaqdır. Yəni Azərbaycan ordusu bizim öz coğrafiyamızı aşan bir fenomenə, hadisəyə çevrilir. Dünya hərbi doktrinalarını dəyişən hadisəni bizim ordumuz yaratdı. Bizim mühaskərlərimiz yaratdı. Bizim zabitlərimiz yaratdı və indi onların üzərindən 10 on illər bundan sonrakı dövrdə hərbi işə gələn nə qədər insanımız olacaq. Bir sözlə, Vətən müharibəsində qələbəni şərtləndirən amillər iqtisadi güc, güclü ordu, milli həmrəylik və birlik, beynəlxalq səviyyədə uğurlar və bütün bunları təmin və təşkil edən bütün resursları vahid amal uğrunda səfərbər etməyi bacaran Ali Başkomandan İlham Əliyev oldu. Məntəqələridi işğalçılardan azad etdi.